Yuxudan duranda da səni axtarıram ki, bizi ayırıblar ya yox. Azərbaycan gedir sən ərə. Ay, mən arvad idarəsini oxşuyuram. Ay, ged onu arvadlara dönən də, nə? Çünki onun yaşı keçdikcə, ayılıdır dayı, keçir. Nəyə tələsin sən həyat, elə bir səhərə veririk. Mama, bəsdir də, mama. Bırak məni, elə bir bırak məni. Mətanədə oğluma istəməyə gəlmişik. Bu da demektir, varla bu işin söhbəti. Evento. Biz reklam etmirik, biz xidmət edirik.